وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد. Dəyərli müsəlman qardaşlar, bir məsələni diqqətinizə çatdırmaq istərdim. O da mediada tez-tez bəzi alimlərin şəkillərini paylaşırlar ki, və altdan da onların yazmadığı fətvaları qoyurlar, onların demədikləri fətvaları, demədikləri sözləri yazırlar və bu çox çirkin sözlər yazırlar alimlərin şəkillərini qoyub altından. Xüsusən də bunu qərəzli media orqanları edirlər. Görürsən ki, müəyyən qəzetlər, müəyyən saytlar məlumatı dəqiqləşdirmədən, xüsusən də daha çox müfti Abdüləziz Əli Şeyxin şəklini paylaşırlar və onun gözündəki qüsurdan istifadə edirlər daim, yəni insanları aldatmaq üçün və bunu qəsli şəkildə edirlər və onun demədiyi fətvalar ki, insan hətta o sözləri dilinə gətirməyə belə, yəni həya edir. Hətta yəni ümmətə xidmət etmiş bu, yəni alimlərə dil uzadırlar və onların yəni ağız sahibinin belə hətta qəbul etməyəcəyi böhtanları qəzetlərdə paylaşırlar. Hətta bir çox cahillər belə bu cür fətvaların bir din xadiminin, bir alimin deyə bilməyəcəyini açıq şəkildə yazılarında və şərhlərdə qeyd edirlər. Ona görə də qardaşlara isə tövsiyə odur ki, bu barədə soruşan qardaşlara bu yazılara dəfələrlə cavab verilibdir sosial şəbəkələrdə də. Sadəcə qardaşlar yaxşı olar ki, şərh yerində əgər paylaşılıbsa o yazılar, şərh yerində bu münkər inkar olunsun və bunun bu cür yazıların alimə yəni bu alimlərə böhtan olduğu və yaxud həmin şəkli qoyulan altından onun demədiyi sözü fətvanı onun adına yazılan alim haqqında müdafiə etmək, onu müdafiə etmək və bu münkəri bu cür inkar etmək mümkündür. Yəni xülasə hətta bu xəbər, bu cür xəbərləri yayanlar çox vaxt alimin şəklini səhv qoyur. Bəzən görürsən ki, ya müftinin şəklini qoyur, altdan başqa bir adamın adını yazırlar. Görürsən ki, heç sələfi olmayan birinin şəklini, yəni adını onun altından yazırlar. Halbuki şəkildəki adam başqa adamdır və bu cür xətalara yol verirlər və həmd olsun Allaha ki, o cür iftiraları, çirkin iftiraları yayan insanların yəni hiləsini boşa çıxarır. Ona görə də həmd olsun Allaha, diqqətlə baxanda çox vaxt o insanlar yaydıqları bu xəbərlərin dəqiqləşdirmədən paylaşırlar və bəzi mətbuat orqanları da bilmədən paylaşırlar ki, onlara sadəcə şərh yerlərində xatırlatmaq lazımdır ki, bu yalan xəbərdir və və s. nəsihətlər yazmaqla kifayətlənmək olar ki, bunu yəni xeyli miqdarda avam cəmaat, cahillər oxuyub və bunun böhtan olduğunu biləcəklər. Və müsəlmanlar barəsində böhtan dolu məlumatları yayan kəslərə üzümü tutub deyirəm ki, Allahdan qorxun, həqiqətən də böhtan çox böyük günahdır və böyük günahlardandır. Uca Allah Quran-ı Kərimdə buyurur, وَالَّذِينَ يُؤْذُونَ الْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ بِغَيْرِ مَا اكْتَسَبُوا فَقَدْ احْتَمَلُوا بُهْتَانًا وَإِثْمًا مُبِينًا. Mömin kişiləri və mömin qadınları etmədikləri bir işdən ötürü günahlandıranlar sözsüz ki, üzərlərinə böhtanla bərabər açıq aydın ağır bir yük götürmüşlər. Allahdan istəyirəm ki, müsəlmanları fitnəkarların və böhtançıların şərindən qorusun. Allahdan istəyirəm alimlərimizi qorusun və onlara dil uzadanların hilələrini özlərinə çevirsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.